Salam hörmətli dostlar, hamınızı xoş gördük. Qaydası yamın növbəti buraxılışını yəm sizinlə. Biraz geç çıxmaq məcburiyyətində qaldım, texniki səbəblərə görə üzr istəyirəm. Bugün ilk dəfə olaraq həm Facebook səhifəmdən, həm də ki YouTube-da siyasətə qarışmayanlar, yəni biz, mənim səhifəm deyil, dostlarımızın səhifəsidir YouTube-da, siyasətə qarışmayanlar səhifəsi. Sizə də məsləhət görürəm ki, bu səhifəni izləyəsiniz. Yəni, bundan sonra yəqin ki, bizim bir çox canlı yayımlar həm də həmçinin bu YouTube səhifəsindən də olacaq. Yəni, bəzi, məndən başqa digər video bloggerlərin və siyasi fəalların çıxışları da bu səhifədə tez-tez yayımlanır. Yəni, dostlarımızın səhifəsidir. Hesab edirəm ki, kifayət qədər uğurlu YouTube səhifəsidir. Oradan da yayınlanacaq. Həmçinin indi bəzi texniki məsələləri həll edəndən sonra yəqin ki, kanal turanında YouTube səhifəsindən canlı yayımlar yayımlanacaq. Yəni biz bunları ona görə mən şəxsən edirəm ki, yəni daha çox adam izləsin, daha çox adam sosial medianın imkanlarından, yəni informasiya yaymaq imkanlarından və öz fikirlərini çatdırmaq imkanlarından istifadə etsin. Ümumiyyətlə hər kəsə məsləhət görürəm, hər kəsə, yəni bütün hər kəsə çağırış edirəm ki, bacardıqları qədər maksimum şəkildə, yəni sosial mediadan aktiv surətdə inkişaf istifadə etsinlər və bunu inkişaf elətdirsinlər. Yəni, tək vacib deyil kiminləsə canlı yayınlara çıxmaq. Yəni, istənilən adam özü də tək çıxa bilər və öz fikirlərini səsləndirə bilər. Bunun üçün hansısa xüsusi siyasi və sosial statusda malik olmaq lazım deyil. Hər kəsə salamlayıram yeni qoşulan insanları. Xahiş edirəm ki, paylaşın, daha çox insan görsün. Yəni, bilirəm, indi hal-hazırda dünya çempionatı oyunları gedir, yəni çox adam onu izləyirlər və canlı yayımlar da çoxdur. Və bu canlı yayımların çox olmasından, yəni dünya çempionatı yəni müvəqqəti şeydir, yəni müvəqqəti əyləncədir, amma ona da baxmaq lazımdır, yəni irad bildirmirəm. Amma istənilən halda canlı yayımların çox olması haqqında və bu debatlar haqqında biraz danışmaq istəyirəm. Və sonra qısa olaraq Azərbaycanda bugün baş verən o fəlakətlərə, yəni bu insanlara qarşı edilən zülmə və insanların başına gətirilən haqsızlıqlarla bağlı da qısa toxunacağım bu məsələlərə. Elşən bəy, sizə salamlayıram, hər kəs salamlayıram, xahiş edirəm, paylaşın ki, daha çox adam baxsın, görsün. Demək, canlı yayımlarla bağlı. Yenə çağırış edirəm mən hər kəsə, xüsusən də xaricdə, bunu dəfələr etmişəm, xaricdə olan, xaricdə yaşayan siyasi fəallara maksimum şəkildə çox xahiş edirəm. İnternetin, sosial medianın imkanlarından maksimum şəkildə istifadə edin. Və bu canlı yayımları, yəni heç kim düşünməsin ki, mən çıxıb danışa bilmərəm, çıxıb nə deyəcəm. Yəni ən azından çıxıb öz, yəni ölkəsindəki, yəni harda yaşayır və yaxud da ki, yaşadığı ərazidə, təhsil aldığı müəssisədə baş verən hadisələrdən, yəni maraqlı, yəni Azərbaycan insanı üçün maraqlı olan hadisələrdən danışa bilər. Hər kəsin həyatında, yəni həyat təcrübələri var. Yəni bu həyat təcrübələrini digərləri ilə paylaşa bilər. Yəni, hesab edirəm ki, lazımdır, vacibdir. Yəni, bunun üçün xüsusi, nə bilim, xüsusi kitabları oxumaq lazım deyil. Xüsusi, yəni, bundan danışmaq lazım deyil ki, mən filan kitab oxudum, nə bilim, filan kəs 300 kitab oxuyub, mən 400 kitab oxumuşam. Yəni, belə gülməli argumentlər lazım deyil. Hər kəsin, yəni, bilirsiniz, yəni, təəssüf ki, bizim insanlar tez zaman nəzəriyyə ilə praktikanı dəyişik salırlar. Yəni, təəssüf ki, həyat biraz nəzəriyyədə olduğu kimi olmur. Yəni, bəzən təhsil də vacibdir təbii ki, amma bəzən təhsildə aldığımız məlumatlar və informasiyalar praktiki, yəni praktikaya çatanda, yəni özünü o qədər də doğrultmur. Bununla bağlı mən sizə yüzlərlə və minlərlə misal gətirə bilərəm. Amma istənilən halda yəni mübarizə davam etməlidir. Xüsusən də Azərbaycanın bugünkü çətin vəziyyətində, yəni hər gün sosial medianı açanda Azərbaycandan hansısa bir bəd xəbərləri, hansısa pis xəbərləri şahidi oluruq, izləyirik. Yəni, bütün bunlar çox acınacaqlıdır həqiqətən də. Yəni, insanların 21-ci əsrdə zəhərlənməsi, pambıq plantasiyalarında, pambıq tarlalarında zəhərlənməsi və xəstəxanaya aparılması, nə bilim, və yaxud da ki, Azərbaycanın ən mühafizəkar regionlarından biri və yaxud da dindar regionlarından birində 7-ci sinif şagirdinin zorlanması, bunlar ölkənin hansı vəziyyətdə, hansı fəlakətdə, hansı problemlərdə olduğunun əyani sübutudur. Yəni, bunun üçün yəni biz yəni, bu Azərbaycanın hansı uçurumda olduğunu anlamaq üçün hansısa kitabları oxumağa ehtiyac yoxdur və yaxud da ki, kimlərinsə nə dediyinə qulaq asmağa ehtiyac yoxdur.
bütün yəni normal analitik qabiliyyət olan, normal prosesləri dərk edən, normal dərakəli insan anlayar ki, Azərbaycan böyük fəlakətdədir. Və bu fəlakətin və bizim ən böyük sadəcə problemimiz odur ki, biz bu fəlakətdə özümüzü günahlandırmırıq. Biz başqalarını günahlandırırıq. Çox asanlıqla yəni baş verən hadisələrin günahını başqalarında axtarırıq. Bu məncə zəiflik əlamətidir. Çox böyük zəiflik əlamətidir. Güclü insan ilk növbədə özündə axtarar günahı. Yəni öz etdiklərində və yaxud da ki, cəmiyyətdə yaşadığı cəmiyyətdə olan problemləri ilk növbədə özündən başlayır, özünü islah etmək istəyir və özü düşünə bilər ki, mən nə edə bilərəm, mən hansı töhfəni verə bilərəm ki, Azərbaycanda situasiya dəyişsin, Azərbaycanda fərqli cəmiyyət yetişsin, Azərbaycanda demokratiya olsun, söz azadlığı olsun, insan haqları olsun. Amma bəziləri də provokativ şəkildə sırf başqalarını günahlandırmaqla, müxalifəti də günahlandırmaq olar, müxalifətin də günahları az deyil, səhvləri az deyil. Hakimiyyəti də günahlandıra bilərik xeyli, yəni təbii ki, bütün fəlakətlərin kökündə məhz onlar durur. Nə bilim, qonşudakı Həsən kişini də günahlandıra bilirik, nə bilim, o metrodakı o xalanı da günahlandıra bilərik və yaxud da ki, o qaqaşı da günahlandıra bilərik, metrodakı o qısa short geyinən qızı da günahlandıra bilərik, nə bilim, Lerikdəki məktəb direktorunu da günahlandıra bilərik, amma biz özümüz də bu günahların epicentrindəyik. Biz də bu edilən səhvlərin mərkəzindəyik. Biz bunu anlamalıyıq. Onu anlamalıyıq ki, biz vətəndaş mövqeyi ortaya qoya bilmirik indiki şəraitdə. Və bəziləri də bundan çox uğurla istifadə edir. Bəziləri Azərbaycan insanının psixologiyasını çox gözəl anlayıb və bunu öz yəni propagandası istiqamətində istifadə etməyə çağırır. Kimlərsə çıxırlar, müxalifəti ittiham eləyirlər. Bəli, aydındır, müxalifət indiki şəraitdə, ümumiyyətlə, nəinki Azərbaycanda, bunu mən dəfələrlə demişəm, dünya praktikasında, bunu gedin, yəni ekspertlərlə də danışın və yaxud da ki, istər sivil mübarizə metodları fəalları ilə, istər, nə bilim, Mərkəzi Kəşfiyyat Dairəsinin analitik departamentinin əməkdaşları ilə, kimlərlə siz danışın, avtoritar ölkələrdə güclü müxalifət olmur. Yəni, bunu anlamaq lazımdır. Müxalifətin zəifliyi deyəndə ilk növbədə anlamaq lazımdır ki, avtoritar ölkələrdə güclü müxalifət olmur, diktatur ölkələrində güclü müxalifət olmur. Bütün bunlar absurdur. Bütün bunlar belə fantastik, utopik bir ittihamlardır. Və o debatlarla bağlı danışmaq istəyirəm. Dünən bir neçə debata, yəni qismən oradan-buradan baxa bildim. Yəni daim hərəkət dedim, yəni işə gedirdim və yaxud da görüşə tələsirdim filan. Amma yəni nisbətən baxdım, sonra da axşam da bəzi hissələrinə baxdım. Mənim də adım çəkilən hissələrə filan. Baxdım, yəni onu demək istəyirəm ki, belə debatlar olmur. Ümumiyyətlə, yəni Azərbaycanda ümumiyyətlə debat o ölkələrdə olur. Məsələn, debat Amerikada olur. Debat o ölkələrdə olur ki, Azərbaycan xalqının seçim hüququ var. Bugün debat, yüzlərlə debat çəkilə bilərik. Bugün Əli Kərinin, hətta İlham Əliyevlə debatını da təşkil edə bilərik. Məsəl üçün, utopik olaraq, İlham Əliyev təbii ki, gəlməz bu debata. Bugün, nə bilim, kimlə, Siyavuş Novruzov, neçə Qəmbərin debatını təşkil eləmək olar və yaxud da ki, yapıcılarla, cəhbəçilərin, müxalifətçilərin, mühacirlərin, hamının debatını təşkil eləmək olar. Amma bu debat yekunda nə verəcək? Heç nə. Zero. Sıfır. Niyə? Çünki bugün Azərbaycan insanı, Azərbaycan xalqının seçim hüququ yoxdur. Bugün Azərbaycanda hakimiyyəti Azərbaycan xalqı seçmir. Bugün Azərbaycanda hakimiyyət işğal olunub. İşğalçı bir təsəvvür eləyin. 30-40-cı il Polşanı yenə götürək. Mənim sevimli misalımdır. Yəni Polşanı götürək. Nazist Almaniyası tərəfindən işğal olunub və geto yəni bilirsiniz, yəhudiləri doldururdular. Yəni Varşavada məşhur geto var idi. O yəhudiləri bir əraziyə hasarlayırdılar, doldururdular ora. Yəni bütün ora geto adlanırdı və orada yəhudilər yaşayırdı. Məsəl üçün, yəni onları orada concentration camp olmasın, geto kimi yerdə, ərazidə oradan ora çıxa bilməzdilər və yaxud da ki, yəni getoda kimsə durur. Nə bilim, bir savadlı 300 kitab oxuyub adam təqribən. Durur, deyir ki, gəlin, nə bilim, Adolf Hitlerlə və yaxud da ki, nə bilim, onun Gimlerlə, Goebbelslə debat keçirək. Və yaxud da ki, nə bilim, gəlin geto daxilində hansısa dini xadimlə və yaxud da ki, siyasi. Yəni, absurd bir şeydir, təsəvvür edirsiniz. Yəni, Azərbaycan da bugün həmən o getonu xatırladır. Azərbaycan işğal altında olan ölkədir. Yəni, fərqi yoxdur, bu işğal altında olan ölkə bizdəndir və yaxud da ki, xaricdəndir, milləti nədir, kimliyi nədir. Fakt-faktlığında qalır ki, bugün Azərbaycan işğal altında ölkədir. Bugün Azərbaycan insanı hətta özünə bələdiyyə üzvü seçə bilmir. Hətta Azərbaycan insanı özünə bələdiyyə sədri seçə bilmir. Hətta rayon icra hakimiyyətlərinin başçısı təyinatla, yəni bu hakimiyyəti qəsb etmiş ailə tərəfindən təyin edilir. Hətta Azərbaycanda, yəni dövlət
müəssisələrinin, yəni bütün dövlət müəssisələrinin rəhbərləri də təyinatla təyin edilir. Yəni bu bütün bunlar onun absurdluğundan xəbər verir ki, yəni bu cür debatların keçirilməsi bəlkə kimlər kimsə əyləncəli ola bilər, kimlər zövq ala bilərlər. Nə bilim, o necə çox futbola baxırlar, dünya çempionatına zövq alırlar. Mən məsəl üçün orada nə bilim Nahidlə Elnur Sadıqov və yaxud Nahidlə Səid Nurinin atışmalarından, nə bilim, belə deyək, bir-birisinə atdığı replikalardan kimlərsə xoşuna gələ bilər, kimlərsə, nə bilim, kimisə haqlı çıxartmağa və yaxud səhv çıxartmağa çalışa bilərlər. Amma bu faktlığında, reallığında qalır ki, bugün bu debatların Azərbaycandakı hakimiyyət dəyişikliyinə heç bir təsiri yoxdur. Yəni, istənilən adamla bunu müzakirə etməyə hazıram, istənilən adamla da istənilən zaman mən şəxsən debata hazıram, yəni kim istəyir, harada istəyir. Kameranı söndürüb qaçmaq şərti ilə harada istəyir, çıxa bilərik. Amma bu gün bu debatların Azərbaycan xalqına, yenə də deyirəm, müsbət təsiri sıfırdır. Bu debatların təşkili Amerika kimi cəmiyyətlərdə daha faydalıdır. İnsanlar çıxırlar, namizədlər, məsəl üçün senatorluğa namizəd, kongresə namizəd, prezident namizəd, çıxırlar xalqın qarşısında müəyyən tribunalarda və yaxud da orada da moderatorlar olur. CNN-in əməkdaşları, Fox News-un əməkdaşları, New York Times-ın, digər mətbuat orqanları, peşəkar jurnalistlər moderatorluq eləyirlər və orada onların suallarına, tamaşaçıların, izləyicilərin suallarına, seçicilərin suallarına adamlar cavab verirlər və tamaşaçılar orada qərara verir ki, bəli, bu kimin cavabları, kimin fəaliyyəti, kimin keçmişi, kimin indiki fəaliyyəti bizim maraqlarımıza uyğundur və həmən adamlara səs verirlər, həmən adamları seçirlər. Budur reallıq, budur əsl debatlar, budur demokratiya. Bugün Azərbaycanda indi hamı sual verir ki, nə etməli? O gün bunu Facebook-da yazdım. Demək, bir video, yəni belə bir video çıxışından sonra bir nəfər mənə irad bildirdi ki, mənə irad bildirmişdi. Nəysə, mən oxuyuram, yəni şərhləri. Bəzən canlı yayın vaxtı cavab verə bilmirəm sizlərə. Düşünməyin ki, oxumuram, yəni mənim üçün maraqlı deyil. Oxuyuram şərhləri, hamısını oxuyuram, yəni diqqətlə oxuyuram, izləyirəm. Yəni mənim üçün maraqlıdır insanlar şəxsən mənim haqqımda nə düşünür. Oxuyuram hamısını və orada saxta profilləri dərhal ignor edirəm. Yəni o təbii ki, yəni DTX-dakı o xüsusi yaradılmış troll fabriki və yaxud da ki, digər yapın nəzdində olan troll fabriklərinin nə deməyi, saxta profillərin nə deməyi şəxsən mənim üçün əhəmiyyətli deyil. Sıfır əhəmiyyət kəsb eləyir. Mən o adamları, belə deyək, elə də reaksiya vermirəm. Amma öz şəkli ilə, öz belə deyək, həqiqi profili ilə, öz belə deyək, fəaliyyəti ilə diqqətimi cəlb edən insanların nə yazdığı mənim üçün əhəmiyyətlidir. Və mən orada bir adam mənə tənqid etmişdi. Götürdüm o insana yazdım. Əgər o həmən o bəydə baxırsa bunu verilişə, yenə salamlayıram onu. Yazdım ki, tənqidinizi anladım, çox gözəl. Bəy, nə təklif edirsiniz? Nə edək? Yəni sizcə? Yəni, nə olsun ki, adam bəlkə də sadədir, yəni, bəlkə də ali təhsili yoxdur, amma yəni, sadə insanların da fikrini bilmək lazımdır. Yəni, biz hamının fikri ilə hesablaşmalıyıq. Adam götdü yazdı ki, mən həyat, yəni, məndən də yaşlı şəkillərdən hiss elədim ki, yəni, soruşmadım yaşını, məndən də yaşlı da böyükdür, görünür, övladları filan var. Adam qayıtdı ki, mən hələ indiyə qədər heç kim mənim fikrimi soruşmayıb. Soruşmamışdı, yəni, biraz gözlənilməz oldu, mənə belə yazdı. Mən də özüm də belə güldüm, yəni, təəssüf hissi ilə, yəni acıb hisslərə güldüm ki, yəni insan özü üçün də gözlənilməz olub ki, tənqid etdiyi bir adam ona götürüb yazsın ki, nəyi təklif edirsiniz? Acınacaqlıdır, bəli. Çünki bugün Azərbaycan insanlığına hesablaşan yoxdur. Məhz bugün Azərbaycan insanlığı hesablaşmadığı üçün, bugün azərbaycanlılar 21-ci əsrdə, belə deyək, ali təhsillə məşğul olmaq əvəzinə, siyasi, belə, iqtisadi, nə bilim, texnoloji innovasiyalarla məşğul olmaq əvəzinə, nə bilim, hətta dünyanın bir çox ölkələrində, hətta Meksikada, yəni söhbət tam inkişaf etmiş ölkələrdən getmir, Meksikada artıq, o, nə bilim, maşın fabriklərində, maşın zavodlarında robotlar o maşınları yığırlar, yəni əmək hüquqları məhdudlaşdırıldığı bir vaxtda, azaldığı bir vaxtda, daha çox intellektual, fiziki əmək əvəzinə, intellektual əməkdən istifadə edildiyi bir vaxtda Azərbaycanda 17-ci, 18-ci əsr plantasiyaları, pambıq tarlaları, nə bilim, plantasiya deyirsiniz, nə deyirsiniz, nə desə, yəni belə fiziki qul əməyindən, yəni bu bəli, məhz fiziki qul əməyə istifadə olunur. Bunun da günahını, yəni gedib hərdəsə axtarmaq lazımdır, bunun günahı hamısı özümüzdədir. Bütün günahlar şəxsən məndədir, şəxsən həmən o tarlada işləyən, insanlardadır. Yəni, biz hamımız yəni, eyni dərəcədə heç kim deyə bilməz ki, mənim günahım yoxdur, mən bu belə deyə, mübarizə aparmışam, çox da çaparmışam, bu mübarizənin nəticəsi olmayıb. Bunu biz etiraf etməliyik, mən bunu etiraf edirəm. Yəni, bugün bizim apardığımız mübarizənin elə də güclü nəticəsi yoxdursa, demək, bu, bizim də üzərimizə bu məsuliyyət düşür və bu məsuliyyətdən biz qaçmalı deyilik, bunu etiraf etməliyik. Amma
biz öz üzərimizə düşən məsuliyyəti tamamilə danıb başqalarının üstünə atmaqla bu bizim həyatımızı yaxşılaşdırmır. Məsələn, bu gün kimlərsə baxıram, çıxırlar, çıxıblar öz səhifələrində, nə bilim 90-cı illərdə baş verən bu hadisələri iyrənc formada şərh eləyirlər, nə bilim orada bütün bunlar mənasızdır. Yəni keçmişə təbii ki bilmək lazımdır, keçmişi analiz etmək lazımdır, amma biz bunu artıq pisdən, axşıdan, azdan bilirik. Elnur bəy, olar sizinlə sabah çıxaq, yəni çox üzr istəyirəm, çünki vaxtım çox-çox azdır, bilirəm ki, sizinlə qoşsam, təqribən 20 dəqiqə çıxmalıyam, həm də YouTube-dan da canlıydım, onu da test edirəm. Olar sizinlə sabah çıxaq, Elnur bəy, dostumuz yazıb ki, mən qoşa bilərsiniz. Elnur bəy, gəlin sabah çıxaq, sabah çıxıb, daha vaxtım çox, ya da dördüncü vaxt ümumiyyətlə boşam, istənilən adam dördüncü mənlə əlaqə saxlaya bilər, zəng eləyə bilərsiniz, danışa bilərik, dördüncü gün çıxarıq. Burada bir bəy yazıb YouTube kanalında, iki kanalda birdən çıxmışam. Yazıb Səid bəy, gördüm bugün Vidadi bəy nələr dedi. Yo, görməmişəm, eşitdim ki, Vidadi bəy Qurban bəy debata çağırıb. Yəni, olsun, yəni etiraz etmirəm bu debatlara. Yəni, düzgün başım, mən də kim istəsə çağıra bilər. Yəni, istənilən adamla debata çıxmağa hazıram. Vidadi bəylə, Qurban bəylə, nə bilim, kimlərlə istəyirsiniz debatlara çıxmağa hazıram. Yəni, əgər adamlar çıxmaq istəyirlərsə, problem deyil. Amma yenə deyirəm, bu problemlərin həlli deyil. Bu problemlərin həlli nədir? Bax, deyəsiniz ki, nə təklif edirsən? Təkliflər həqiqətən çoxdur. Təkliflərdən biri odur ki, konkret mən, yəni xaricdə yaşadığım üçün mənim təkliflərim xaricdə yaşayan azərbaycanlılarla bağlı olacaq. Yəni, daxildə yaşamıram. Yəni, Azərbaycanda yaşamıram. Gələ də bilmirəm. Heç turist kimlə gələ bilmirəm. Viza vermirlər. Yəni, mən oradakı vəziyyəti bilmədən, ümumiyyətlə, mən nəinki, yəni, bizim şəxsən mən işlədiyim yerdə də, biz əgər hansısa bir ölkə ilə bağlı nəyisə iş görəndə, biz gedirik həmən ölkəyə, səfər eləyirik, oradakı vəziyyətlə yerində tanış oluruq və ondan sonra öz belə deyə, fikirlərimizi yazırıq. Yəni, biz, yəni, heç kim virtualdan başqa ölkə haqqında, xüsusən də həmən ölkədə heç bir siyasi fəaliyyəti olmadığı haqqında, heç bir adi mitingdə, məsələn, mənim o video rolik çəkiblər kimlərsə üçün orada səsləndirirlər. Mən onu demişəm, bəli, sözümün də arxasında duram, yenə deyirəm, ömründə bir mitingdə iştirak etməyən, təşkil etməyən adam sivil mübarizə metodlarından danışa bilməz. Çünki bu adamın bu sahədə təcrübəsi yoxdur. Və belə bir kitab da yoxdur ki, orada öyrətsinlər, avtoritar hakimləri necə dəyişmək olar. Yəni, absurd bir şeydir. Adi bir misal gətirim. Bir neçə həftə əvvəl bir tədbirdə, demək, bir Amerika ordusunun keçmiş bir zabiti ilə, zabit deyəndə polkovnik idi, yəni rütbəcə maraqlısı. Adını çəkməyəcəm, çünki adını çəkirəm, sonra Azərbaycan hakimiyyəti biraz istiriyə düşür, panikə düşür. Orada sonra götürürlər, utopik xəbərlər hazırlayıb verirlər, ona görə ad çəkməyəcəm. Həmən adam çoxdan ehtiyatdadır, çoxdan yəni təqaüddədir, çoxdan yəni yaşlı bir insandır artıq. O adam Pakistanda uzun müddət xidmət eləyib və orada yəni Sovetlərin Əfqanistandakı əməliyyatlarına qarşı orada, yəni siz bilirsiniz, yəni hamı bilir, o Amerika, Reagan administrasiyası o dövrdə Talibana filan dəstək verirdi və orada o iştirak eləyib, Talibana dəstək verib və sonra oradan sonra onu göndəriblər Mərkəzi Amerika ölkələrinə, uzun müddət Hondurasda xidmət eləyib, yəni orada işləyib və orada Nikaraguada anti-sandinista hərəkatına, belə deyək, instruktorluq eləyib. O, məsələn, müqayisə edilir, deyirdi ki, yəni, Mərkəzi Amerikadakı fəaliyyətlə, Pakistandakı fəaliyyət yerlə göyə arasında idi. Yəni, Mərkəzi Amerikada o etiraf edir ki, biz tamamilə fiyasko uğradıq. Ona görə ki, yəni, adam təcrübəli adamdır. Adam Pakistandakı, yəni, Talibana, hələ onda təcrübəsi az olan Talibana olan dəstəyi uğurlu qiymətləndirir. Hesab edir ki, yəni, uğur qazandı, yəni missiyalarını uğurla yenə yetirdilər. Amma Mərkəzi Amerikada daha təcrübəli olduğu halda Mərkəzi Amerikada fiyasko uğradı. Nə üçün fiyasko uğradı? O deyir ki, çünki Mərkəzi Amerikadakılar, yəni o anti-sandinista hərəkatın üzvləri mi deyək, rəhbərliyi mi deyək, Talibandan fərqli olaraq döyüşmək istəmirdilər. O adamlarda Talibandakı qədər döyüş əzmi və yaxud da ki, döyüş istəyi, döyüş ruhu yox idi. Yəni, biz bu adi bir nümunədir. Adi bir nümunədir ki, yəni bir adam hər iki ölkədə instruktorluq eləyir, bir ölkədə, yəni onun təbirində isə qələbə qazana bilir, uğur qazana bilir, digər ölkədə fiyasko uğrayır.
Görürsünüz? Yəni bunu sübut eləyir ki, yəni təcrübə ayrı şeydir. Yəni təcrübə ayrı, həm də ki istək də olmalıdır. Burada dəstək də olmalıdır. Əgər bu gün Azərbaycan xalqı öz həyatı, öz müqəddəratı uğrunda mübarizə aparmaq istəmirsə, biz xaricdən yüzlərlə ekspert gətirə bilərik, nə bilim minlərlə ekspert gətirə bilərik. Nə bilim Əli Kərimlinin yerinə Nelson Mandela'nı qəbirdən xortladı biz istəyirəm ifadəmə görə, nə bilim, klonunu yaradıb gətirə bilərik, Mahatma Gandhini gətirə bilərik. Bu, prinsipal olaraq proseslərə təsir etmək imkanı yoxdur. Bunu təcrübələr sübut eləyir. Bunu dünyadakı baş verən siyasi proseslər sübut eləyir. Yəni, vəziyyət də yəni, təəssüf ki, məhz bizim susqunluğumuz, məhz bizim məsuliyyəti öz üzərimizdən atmaq, bir-birimizi ittiham etmək nəticəsində vəziyyət bu qədər pisləşib. Bütün bunun məsuliyyəti bizim üzərimizə düşür. Və o, səhv etmirəmsə, səhv edirəmsə, səhvimiz düzəldərsiz, o lirikdə 7-ci sinif şagirdinin zorlanması, nə bilim, ondan cinsi istismar edilməsi, bu yəni cəmiyyətimizin düşdüyü vəziyyəti xatırladır. Yəni cəmiyyət, yəni kimin pulu var, kimin vəzifəsi var. Yəni həmin adamın da vəzifəsinə baxdım, yəni o qohumunun, heç nə bilim, Azər İşıq, nə bilim, nə səhmdar cəmiyyəti, nə bilim, nəyinsə rəhbəri. Yəni biz, yəni heç belə təsəvvür eləyin ki, yəni adi bir şirkətin rəhbərinin qohumu belə bir cinayət törədirsə, təsəvvür eləyirsiniz, yəni daha yuxarı eşelonlarda olan insanlar hansı cinayətləri törədirlər. Bu təəssüf doğurur. Amma bizim vətəndaş reaksiyamız nədir? Yəni biz buna da reaksiyanı biz oturub müxalifətdən gözləyə bilmərik ki, bəs o həmin o ərazidəki insanlar, bəs mentalitet, bəs dünənə qədər shortik davası, dünən metroda bir qızın üstünə düşüb onun shortikinin qısa olması haqqında dava aparan insanlar niyə çıxıb bununla bağlı etiraz səsini ucaltmırlar? Və yaxud da ki, yəni hakim ailənin nümayəndələri, onların geyimi məcər belə çox mühafizəkardır. Onlar başlarını bağlayırlar, özlərini bağlayırlar. Geyimlərinə baxırsan, elə bil, hər gün gecə klubundadırlar. Bəs onların geyimini niyə müzakirə edən yoxdur? Yəni biz kimə gücümüz çatır onu baltalamaqla uğur qazana bilmərik. Mən demək istədiyim budur. Demək istədiyim odur ki, biz yəni əgər bir şeyə reaksiya verirsə, hər bir şeyə eyni səviyyədə adekvat reaksiya vermək lazımdır. Yoxsa bir məsələdə bir cür yanaşıb, o bir məsələdə tam əksi ilə yanaşmaq, bu, biraz səmimi mübarizə deyil. Və bunun üçün də nə etmək lazımdır? Bunun üçün də təşkilatlanmaq lazımdır. Bunun üçün də öz haqlarımızı tələb etməliyik. Bunun üçün də yəni, qonşumuzda bir problem olanda, yəni biz ona dəstək olmalıyıq. Biz gözləməməliyik ki, yəni bizim evimizdə problem olsun, kimlərsə gəlsinlər, bizə kömək etsinlər. Biz başqalarını, biz daha çox, yəni hər səhər duranda biz düşünməməliyik ki, yəni məsəl üçün, bu Amerika ordusunda da bu tez-tez işlənilən ifadədir. Biz düşünməməliyik ki, bizə, yəni bizə və ölkəmiz, vətənimiz nə verib? Biz düşünməliyik ki, biz öz ölkəmiz, vətənimiz üçün nə edə bilərik? Bu xüsusən də xaricdə yaşayan azərbaycanlılar üçün daha aktualdır. Xaricdə yaşayan azərbaycanlıların üzərinə daha böyük missiya düşür. Çünki bizim imkanlarımız Azərbaycanda yaşayan insanlardan düzdür. Orada, yəni orada olmaq imkanımız olmaya bilər. Amma biz xaricdə daha böyük işlər görə bilərik. Ən azından siyasi məhbuslara yardım edə bilərik. Yəni siyasi, təsəvvür edin, yəni bir siyasi məhbus ailəsi görsə ki, onun, məsəl üçün, övladının, ərinin, xanımının, nə bilim, hər hansı bir qohumunun siyasi mübarizəsinə görə minlərlə azərbaycanlı onları dəstəkləyir, onlara yardım olur. Bu insanlara motivasiya verir, bu insanlara ruh verir. O necə ki, məsəl üçün, Amerikada olanlar bilir, məsəl aeroportda və yaxud da ki, hər hansı bir ictimai yerdə bir Amerikalı əskəri, məsəl üçün, formada olan əskəri insanlar yaxınlaşır, heç tanımırlar. Yəni, heç rütbəsi də böyük deyil, sıravidir, serjantdır və yaxud da ki, lütenantdır, nə bilim, leytenantdır biz Azərbaycan desək. Ona yaxınlaşıb çox sağ ol deyirlər, əlin sıxırlar, şəkil çəkdirirlər. Yəni, müğənnilərdən çox onlara daha böyük hörmət var. Təbii ki, bu cür ölkədə peşəkar ordu da olacaq. Peşəkar ordu qurğucu olacaq, insanlarda öz vətəninə, millətinə qarşı sevgi də olacaq. Mən bu misal bir evə demişəm, yəni bir neçə ay əvvəl biz restorandaydıq, dostlarla nahar eləyirdik, yəni və o naharda və qonşu masaların birində demək bir Amerikalı əskər idi, yəni formada idi əskər, öz qız dostu ilə, xanımla nahar eləyirdi. Və biz ofisiant dedik ki, biz həmən o, yox, mən heç kim, Meri xanım yazıb burada, mən sizi blok etməmişəm, bilmirəm, niyə şərh yaza bilmirsiniz. Demək, o nahar edirdi və biz orada qərara gəldik ki, həmən o əskərin, bilmirəm, ona baxaram Meri xanım sonra,
Əskərin masasını, belə deyək, o pulunu biz ödəyək. Yəni və biz orada ofisanta, yəni xidmət edən insana müraciət etdik. Ofisant güldü, dedi ki, siz artıq 7-ci masasınız ki, 7-ci masa. O masanın hesabını ödəmək istəyirsiniz. Təsəvvür edirsiniz. Yəni bu nə qədər, yəni indi o adam, insanlar necə buna reaksiya verirlər? Yəni insanlarda bu ruh yüksəkliyi yaradır. Yəni bu insanlar təbii ki, bundan sonra ona da istəyərlər ki, onların da övladı orduda xidmət etsin və yaxud da ki, yaxınları orduda xidmət etsin. Çünki orduya məsəl üçün böyük prestiji var, böyük hörmət var. Yəni adi bir misal. Biz də məhz siyasətlə məşğul olan insanları gözdən salmağa, onlarda səhvlər axtarmağa. Yəni Azərbaycanda onsuz da siyasətlə məşğul olan insanlar, aktiv siyasi mübarizə aparan insanlar, yəni çox azdır, həqiqətən, yəni çox azdır. Yəni bu təəssüf doğurur. Yəni bu zaten də avtoritar ölkələr üçün xas olan xüsusiyyətdən biridir. Yəni insanlar çox məhdud şəraitdə, çox belə deyək də, hətta vəkillə təmin olunmamaq şəraitində, yəni vəkillər də artıq Azərbaycanda müstəqil vəkillər də yoxdur. Yəni bütün bunlar acınacaqlı, belə bir acınacaq vəziyyətdə insanlar mübarizə aparırlarsa, biz o insanlara, hətta onların səhvi olsa belə, biz o insanlara dəstək olmalıyıq. Biz o insanları ittiham etməklə başqalarını da bu siyasi proseslər, siyasət proseslərindən uzaqlaşdıra bilərik. Siyasi proseslərlə məşğul olmağı Azərbaycanda təbliğ etmək lazımdır. Bunu prestijli etmək lazımdır. Necə ki, Amerika ordusunda xidmət etmək prestijlidir, yəni hörmət qazandırır, hörmət gətirir. Yəni istənilən bir şirkət də özünə işçi götürəndə nəzərə alır ki, yəni məsələn, daha çox üstünlük verir orduda xidmət etmiş, keçmişdə orduda xidmət etmiş insanlara və biz də bunu etməyə çalışmalıyıq. Yəni mənim istəyim budur. Bundan başqa mən xüsusən də Amerikada yaşayan azərbaycanlılara müraciət edirəm. Demə təqribən yenə bir neçə ay əvvəl bir azərbaycanlı yazmışdı. Yəni tanımıram adamı, bəyi New York ştatında yaşayırdı. O dedi ki, Səid bəy, bəs mən bir neçə olar Amerikaya gəlmişəm və burada siyasi proseslərlə məşğul olmaq istəyirəm, aktiv. Mən o bəyə bir neçə məsləhətlər verdim ki, yəni məsəl üçün keçsin, müəyyənləşdirsin hansı partiyanı dəstəkləyir, Respublikaçılar və yaxud Demokratlar partiyasını və onların belə deyək, yerli şöbələrinin birində məsəl üçün keçsin, onların tədbirində iştirak eləsin. Könüllü kimi, ilk öncə kimi pul verməyə, pul verən deyil. Yəni onun üçün ya gərək yüksək ali savadın və təcrübən olsun orada. İş elanına müraciət eləyəsən, işə götürə bilərlər partiyada hansısa bir vəzifəyə və yaxud da ki, belə deyək, könüllü kimi başlayıb sonra qalxmaq olar. Mən ona bir neçə məsləhətlərimi verdim, indi ətraflı burada o haqda danışmaq istəmirəm, vaxtımız çox azdır. Və üstündən bir neçə həftə sonra mən o adama yazdım, o adam mənə qayıtdı ki, bəy, bəs getdim, siz dediniz elədim, bəs bilirsiniz, mən gözlənliyimdən çətin oldu, nə bilim, mənim bu qədər boş vaxtım yoxdur, yəni daha çox pul qazanmaq üzərində düşünürəm filan. Aydındır. Yəni amma adam həvəsli idi. Amma bu həvəs tez bir zamanda öldü. Yəni ona görə ki, yox ki, Amerikada siyasətlə məşğul olan təhlükəlidir. Özünü həbs eləyə bilərdilər, atasını işdən çıxarda bilərdilər. Amma yəni insan biraz opportunist yanaşdı proseslərə. İnsan biraz düşündü ki, o gedən kimi o nəyisə böyük bir uğur qazanacaq, o çoxlu pul qazanacaq filan. Yəni bu siyasət, yəni həqiqətən hətta Amerika kimi ölkədə elə də qazanc mənbəli bir yer deyil. Mən bunu anlatmaq istəyirəm. Amma biz yəni biraz ona görə bunu deyirəm ki, yəni azərbaycanlıları xüsusən də xahiş edirəm ki, o xaricdə oturub kimləri isə Azərbaycandakı ittiham etməmişdən öncə gəlin, biz öz ölkəmizdə bir uğur qazanaq, ortaya uğur hekayəsi qoyaq. Yoxsa Avropada oturub, nə bilim, kim Avropa insanlarının, vergi ödəyicilərinin hesabına yaşayıb, sonra oturub kameranı qoşub, Azərbaycandakı mübarizə insanlarını, nə bilim, ittiham etmək, tənqid etmək biraz ikiyüzlülükdür, biraz qeyri-etikdir, biraz, nə bilim, səmimi deyil. Ona görə, yəni gəlin öz ölkəmizdə hərbimiz uğur qazanaq və biz uğurun çox böyük hissəsini yox, 10%-ni Azərbaycandakı siyasi proseslərə, Azərbaycandakı demokratik hərəkata, demokratik insanlara investisiya edək, yatırım edək. Yəni bu yatırım uzun müddətli yatırım ola bilər, amma bu yatırımdan biz hamımız gəlir götürəcəyik, buna heç kimin şübhəsi olmasın. Bu və ya digər formada ən azından sabah biz təqaüdə çıxmaq istəsək və yaxud da ki, qayıdıb Azərbaycanda yaşamaq istəsək, çox rahat formada qayıdıb Azərbaycanda yaşaya bilərik və yaxud da ki, gələcəkdə maddi yatırımları oraya edə bilərik. Bugün hansısa xaricdə yaşayan azərbaycanlı Azərbaycana investisiya qoymaq istəyir, ağlı başında olan heç kim qoymaq istəməz. Çünki bir risk həddindən artıq yuxarıdır, ikincisi qanunlar işləmir, üçüncüsü rüşvət və yüzlərlə belə misal gətirmək olar.
Demək istədiyim budur ki, yəni bundan başqa gəlin xarici şans buna deyirəm. Fundraising, yəni pul yığma tədbirləri keçirək. Yəni fundraising eventlər təşkil eləyək daha çox. Və bu kimi, yəni Azərbaycandakı siyasi proseslərə dəstək üçün və yaxud da ki, vacib deyil ki, hansısa siyasətçiyə göndərə və yaxud da siyasi məhbus ailələrinə yardım üçün gəlin fundraising eventlər təşkil eləyək. Bundan müxtəlif formalar var. Kimlərəsə məsləhət lazımdırsa, məndən və yaxud da ki, digər bu sahədə təcrübəsi olan insanlardan, adlarını da deyə bilərəm, həmən insanlardan yararlana bilərlər. Gəlin, öz yaşadığımız ölkələrdə bu ölkələrin siyasətçiləri ilə aktiv işlər quraq, lobbiçilik eləmək, az öncə demokratik proseslər üçün lobbiçilik eləmək qoyunca. Bugün Amerikada bu qədər insan, məsələn, baxıram Bostonda nə qədər Azərbaycanlı yaşayır və yaxud da ki, New Yorkda nə qədər Azərbaycanlı yaşayır, xeyli. Amma onlardan, nə bilim, 0.1% Azərbaycandakı demokratik proseslər üçün lobbiçilik etmir. Məsələn, hətta İlqar Məmmədovun şəklini öz profilinə vuranların 90%, 99% İlqar Məmmədovun bugün Azərbaycanda həbsdən çıxaması üçün Amerikada heç bir lobbi işləri aparmırlar. Gəlin bu işlərlə məşğul olaq, lobbiçilik eləyək. Gidək Vaşinqtonda, nə bilim, vacib deyil ki, səfirliyin qamanda etiraz aksiyası. Gidək Kongresdə, Senatda lobbiçilik eləyək. Bugün əgər necə ki, Amerikalılar hətta bir it üçün, yəni heyvan haqları üçün lobbiçilik eləyirlərsə, yəni ondan nümunə götürüb biz Azərbaycandakı siyasi proseslər üçün, demokratik proseslər üçün bu lobbiçilik fəaliyyəti göstərə bilər. Yəni fəaliyyət imkanları genişdir. Yəni fəaliyyət imkanları hədsizdir. Yəni, xüsusən də bu xaricdə yaşayan Azərbaycanlar arasında, yəni, böyük işlər həqiqətən görmək mümkündür və biz bu işləri görə bilərik. Yetər ki, məsələlərə konstruktiv yaraşaq, yetər ki, bu qarşılıqlı ittihamları kənara qoyaq. O qarşılıqlı ittihamlar qoyan qərəzli insanlara demək istəyirəm. Yəni, biraz, nə bilim, oturun, düşünün, əgər doğrudan da iddia edirsinizsə ki, siz kimlərinsə adamı deyilsiniz, kimlərsə sizi təlimatlandırmır, kimlərləsə işləmirsiniz, onda gəlin səmimi mübarizə aparmağın tərəfdarısınızsa, gəlin bu, nə bilim, qarşılıqlı ittihamları boş verin. Biz də, biz sizə lap birinci, məşəxsən mən birinci əl uzatmağa hazıram hər kəsə. Yəni, amma səmimiyyət göstərmək lazımdır. Başqalarını gözdən salmaqla, üzr istəyirəm, heç zaman uğur qazanmaq olmaz. Bu mümkün deyil. Uğur qazanmaq üçün insan ilk növbədə özünü qaldırmalıdır. Başqasını aşağı salmağa çalışmalı deyil. Özü qalxdıqca insan, başqaları da, kənardakılar da, normal dərakəsi, normal düşüncəsi olan insanlar da anlayacaq ki, yəni siz doğrudan da uğurlu insansınız. Uğurlu insan oxuduğu kitabların sayı ilə ölçülmür. Uğurlu insan, nə bilim, bitirdiyi universitetlə ölçülmür. İlham Əliyev də MGIMO-nu bitirib də, yəni Sovet dövründə o dövr üçün Harvard prestijində sayıla bilən universitetlərdən biridir. Yəni orada da düzdür. Korrupsiya zad olan universitetidir, amma yenə də, yəni orada ancaq xüsusi məmurların övladları oxuya bilirdi o dövrdə, amma yenə də, yəni nə bilim, deyirdilər neçə dil bilir, ingilis dilini bilir filan, yəni bu uğur sayıla bilmir. Uğur insanın, məncə, qazandığı, həyatda qazandığı hörmətlə, qazandığı sosial statusla, qazandığı uğurlarla ölçülür. Yəni ona görə mən təklif edirəm ki, yəni bu cür ittihamları kənara qoymaq lazımdır, birgə fəaliyyət planı işləmək lazımdır. Yəni, bu Arif Məmmədovun da səhv etmirəmsə, tam baxmamışam o çıxışa. Yəni, yenə vaxt məhdudiyyət üzündən belə bir təklifi olub. Əgər yəni, bu formada olubsa, tamamilə dəstəkləyirəm. Yəni, görüşə bilərik. Məsələn ki, mən şəxsən hara istənilən bir yerə, yəni Avropanın istənilən yerində, əgər belə bir təklif olarsa, gəlib orada kim istənilən adamla görüşməyə hazıram. Yəni, öz hesabıma. Yəni, tam səmiyyətli və yaxud da ki, Amerikada istənilən adam. Amerikada bir yaşayan azərbaycanlılar demək istəyirəm, bu il Amerikada çox önəmli ildir, seçki ildir, yəni aralıq seçkilər ildir. Çalışın, əgər siyasi proseslərdə aktiv olmaq istəyirsə, yəni bu şəraitdən istifadə edin, bu imkanlardan istifadə edin və buradakı öz, ən azından öz yaşadığı statda, yerli idarə etmə orqanlarında, hansısa bir namizədin, seçki kampaniyasında iştirak edin, təcrübə qazanın, baxın ki, böyük siyasət necə olur. Yəni, bu həqiqətən lazımdır. Yəni, gəlin, yəni, birlikdə fəaliyyət görsədək. Niyə Amerika Kongresində və yaxud da ki, Senatında və yaxud da ki, digər yerli idarə etmə orqanında bir Azərbaycanlı olmasın? Məncə, Amerikadakı Azərbaycanlılar bunun haqqında ciddi düşünməlidirlər. İmkanlar da var, imkanlar da genişdir. Bugün Amerikada, nə bilim, ən azından ona yaxın elə Azərbaycanlı vəkil var, həkim var, nə bilim, media mütəxəssisi var, analitik var, hərbiçi var.
Gəlin bir adamın ətrafında, nə bilim, ona dəstək verək, o namizədliyini irəli sürsün. Erməni, məsəl üçün, lobbisi ilə danışırıq, Amerikadakı erməni lobbisi. Onların, yəni bizim, düzdür, hələ çox iş görməliyik ki, o səviyyə çataq. Yəni onlar həm də bizdən daha çox gəlib, əvvəl gəliblər. Yəni, Birinci Dünya müharibəsindən sonra filan-filan. Amma yenə istənilən halda, yəni biz də bu işləri görə bilərik. Yəni, məncə, mən yenə təklif edirəm. Qarşılıq ittihamları kənara qoymaq lazımdır. Bu, nə bilim, bu duelləri, Fikrət Hüseyin də bugün yazmışdı, duelə bənzətmişdi debatı. Yəni, həqiqətən də doğrudan da, yəni artıq duelə bənziyir. Yəni, az qalır hamı bir-birisi. Kimdən xoşu gəlmir, deyir, gəl çıxaq debatda. Biraz, yəni, bunu da qeyri-ciddi, debat məsələsində qeyri-ciddiləşdirmək lazım deyil. Yəni, ilk növbədə Azərbaycan insanına seçim hüququnu qaytarmaq lazımdır. Azərbaycan insanına özünə güvəni qaytarmaq lazımdır. Azərbaycan insanına, nə bilim, başqalarına, qarşısında oturan tərəfə, səmimi insanlara hörməti qaytarmaq lazımdır. Azərbaycan insanına söz azadlığına olan hörməti qaytarmaq lazımdır. Ən əsası özünə olan inamı, dostlarına, yaxınlarına olan inamı qaytarmaq lazımdır. Və bundan sonra, demokratik cəmiyyət qurulandan sonra, yenə deyirəm, o Milli Təhlükəsizlik Nazirliyinin, nə bilim, Sovetdən qalma QQB-nin arxivləri açılandan sonra, yəni hamı biləndən sonra ki, kim doğrudan da Paşayevlər, yəni faktla, sübutla, bugün fakt-sübut istəyirlər insanlar, yəni kağız parçası görmək istəyirlər. Amma insanların dediklərini analiz etmirlər, insanların əməllərini analiz etmirlər ki, yəni bu əməllər, bu dedikləri, bu etdikləri kimlərə xidmət edir, onu analiz etmədən fakt-sübut istəyirlər. Yəni, fakt-sübut da olacaq zamanında. Yəni, insanlar da görəcəklər ki, kim haqlı idi, kim səhv idi. Amma narahat olmayın, biz onda deməyəcəyik, gördünüz, biz düz idi, siz səhv idiniz, yəni bu qətiyyən olmayacaq. Yəni, yenə də bu ölkənin xilası məhz bizim əlimizdədir. Əgər, nə bilim, övladlarımızın, necə deyim, mədəni formada çıxsın, kiminsə əlinin altında işləməsini, nə bilim, kiminsə qapaz altı olmasını istəmirsinizsə, özünüzün, nə bilim, pambıq plantasiyalarında zəhərlənməsini istəmirsinizsə, normal həyat yaşamanızı istəyirsinizsə, seçmək istəyirsinizsə, seçilmək hüququ istəyirsinizsə, mübarizə aparmaq lazımdır. Yəni, öz cəsarətinizin, öz imkanlarımızın verdiyi formada. Yəni, heç zaman, heç bir halda ruhdan düşmək olmaz. Yəni, hətta sabah, nə bilim, absurd da olsa, təsəvvür eləsək ki, Azərbaycanda müxalifət lideri kimi təsvir olunan İlqar Məmmədov hətta çıxıb İlham Əliyevə, nə bilim, xahiş məktubu yazsa, hətta əlik həlini də çıxıb yazsa ki, inanmıram, yəni mümkün olan bir şey deyil, sadəcə utopik fərzdə deyirəm, fantastik bir reallıqda məsəl üçün fərz etsək ki, çıxıb yazsa ki, mən bundan sonra mübarizəni aparmıram, yenə ruhdan düşməyə dəyməz, yəni biz heç bir zaman, heç bir halda ruhdan düşməli deyilik. Məşhur o Churchill'in bir sözü var o 40-cı ildə səsləndirdi, yəni Britaniya həm siyasi, həm iqtisadi, həm hərbi fəlakət qarşısında olanda səsləndirdiyi bir sözü var ki, biz heç zaman təslim olmamalıyıq. Və mən də bunu deyirəm, biz heç zaman təslim olmamalıyıq. Yəni, sona qədər prinsiplərimizə sadiq qalmalıyıq, sona qədər prinsipal mübarizə aparmalıyıq və məhz tam səmimi deyirəm, gec də olsa, tez də olsa, bunun nə zaman olmasını heç kim bilə bilməz, qələbə bizimlədir və bunun üçün də əlimizdən gələni etməliyik. Tanrı sizi və Tanrı Azərbaycanı qorusun, hələlik.